Günün işilanı, Betasek Yurit şirkətinə həqiqi hərbi xidmətini başa vurmuş, 20-45 yaşlı mühafizəçi tələb olunur. Əmək haqqı 425-500 manat aralığında. AFB Bank quraşdırılmış mühafizə, yanğın həyəcan və video nəzarət sistemlərinin qüsursuz işləməsinə nəzarət etmək üçün təhlükəsizlik üzrə mütəxəssis tələb olunur. Grand Mart supermarketlər şəbəkəsi bir ildən az olmayan təcrübəsinə malik xadimə, nəzarətçi və paketləyici tələb olunur. İş elanlar və yeni vakansiyalar haqqında operativ bildiriş almaq üçün kanalımıza abunə olun.